Polşa Amerika Birleşmiş Ştatlarından raket əleyhinə müdafiə sistemi üçün 12 radar və 48 buraxılış qurğusu alacaq. Xatırladaq ki, rəsmi Varşava 2018-ci ildə Vistula üçün Patriot sisteminin alınmasına dair Birleşmiş Ştatlarla müqavilə imzalayıb. Sənədin iki bəndi Polşanın 16 buraxılış qurğusu, 208 raket, 4 radarlı radiolokasiya stansiyası alması nəzərdə tutur. Birleşmiş Ştatlar həmçinin Polşa komplekslərinin avtomatlaşdırılmış idarə etmə sisteminin yaradılmasını nəzərdə tutan IBCS sistemi ilə inteqrasiya olunmasına da razılaşıb.